erməni Fransa dövlətinin siyasətinə təsir eləyə bilir. Amma məsəl üçün 700 min Türk, bilirsiniz də Fransa əhalisinin təxminən 1/3-ü müsəlmandır. Bəs Azərbaycanda güya ki Avropadan İslamofob siyasəti yürüdülməsi ilə əlaqədar açıq bəyanatlar verilir rəsmi səviyyələrdə. Elə əgər söhbət yalnız bu İslam dünyasının maraqlarından gedirsə, niyə Fransada yaşayan müsəlmanlar Azərbaycanın tərəfində durmasın? Niyə onların səs verdiyi, onların səsi ilə seçilən millət vəkilləri Azərbaycanın xeyrinə səs verməsin? O qədər Fransa parlamentində yalnız bir nəfər Azərbaycana qarşı heç bir əsası olmayan, yəni hətta bir bəyanat olmuşdu 44 günlük müharibənin gedişində ya sonunda, Azərbaycandan tələb edirlər ki, ordularını beyləqana çəksin. Azərbaycandan tələb edirlər ki, 27 sentyabrda olan təmas xəttinə qədər ordumuz geri çəkilsin və bu işğaldan azad edilmiş torpaqları yenidən işğalçılara təhvil versin. Yəni bu qədər haqsız, bu qədər ədalətsiz bir qətnaməyə Fransa parlamentinin mütləq əksəriyyəti səs vermişdi. Yalnız bir nəfər onun əleyhinə səs vermişdi. Əgər doğrudan da Azərbaycan diasporası orada fəaliyyət göstərsəydi, Azərbaycan diplomatiyasının bu istiqamətdə hansısa bir fəaliyyət olsaydı, orada Fransanın ictimai rəyinə, Fransanın mətbuatında bu məsələlərin işıqlandırılmasına nail olan bir ardıcıl bir siyasət yürüdülsəydi, o nəticələr belə olmazdı. Ola bilər ki, o qətnamə qəbul olunardı. Amma yalnız bir nəfərin əleyhinə səs verməsi yolu ilə qəbul olunmazdı. Çünki tamamilə haqsız bir tələb idi. Tamamilə, hətta Fransanın özünün Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasında 93-cü ildə verdiyi səsə zidd olan, yəni Erməni Silahlı Qüvvələrinin Azərbaycan ərazilərini qeyd şərtsiz işğaldan azad etməsi və tərk etməsi ilə əlaqədar olan tələbə bilirsiniz. Təhlükəsizlik Şurasının üzvü kimi Fransada səs verib. Amma 20-ci ildə qəbul olunan bu qətnamədə isə faktiki olaraq bunun tamamilə əksi Azərbaycandan tələb olunurdu. Azərbaycanın ordusundan işğaldan azad edilmiş əraziləri tərk etməsi tələb olunurdu. Yəni məsələlərə qlobal yanaşmaq və qlobal siyasət yürüdərək Azərbaycanın maraqlarını irəlilətmək lazımdır. Ümumiyyətlə, Arif bəy, yağışdan çıxıb yağmura düşdük kimi bir təəssürat yaranır. Çünki biz dəfələrlə demişik ki, Rusiya hərbi qüvvələri Azərbaycandan çıxsın, sərhədlərdən çıxsın. Ermənistan deyir ki, tutaq ki, hərbi bazalar buradan getməlidir. Onun yerinə Fransa gəlir və yaxud Qərbin başqa bir o hərbi strukturu gəlir, orada yerləşir. Nə fərq var? Yəni Rusiya ilə onların əvəzlənməsinin nə fərqi var? Siz normalda hər hansı bir ölkə öz ərazisində istədiyi ölkənin istənilən ölkə ilə istədiyi kimi əməkdaşlıq edə bilər və biz buna qarışa bilmərik. Əgər söhbət narahatlıq NATO qüvvələrinin Ermənistana gəlməsi ilə bağlıdırsa, NATO qüvvələri elə Türkiyədə NATO dövlətidir və NATO qüvvələri onsuz da bizim Ermənistan sərhədində var. Əgər silahlı qüvvələr, hansısa bir orada bir silahlı qüvvələr olacaqsa və bunlar bəyan edildiyi kimi doğrudan da yalnız müdafiə xarakterli qüvvələr olacaqsa, bunun Azərbaycana nə dəxli var? Yox, əgər bizim təhlükəsizliyimizə təhdid olacaqsa və bu silahlardan, bu silahlı qüvvələrdən, bu ordudan Azərbaycana qarşı Azərbaycanın ərazilərini işğal istiqamətində istifadə ediləcəksə və bu da istisna deyil, təbii ki, bu bizi narahat edir və narahat etməlidir. Biz heç də hesab etmirəm ki, yağışdan çıxıb yağmura düşdük. Yağışdan çıxıb yağmura düşmək təhlükəsi var, amma bu baş verməyibdir və bunun qarşısını almaq üçün çox ciddi rıçaqlarımız, çox ciddi imkanlarımız var. Əvvəla, bu rıçaqlar, bu imkanlar ondan ibarətdir ki, Azərbaycan özü geopolitik baxımdan, həm yerləşmə baxımından, həm üzərindən keçən kommunikasiyalar baxımından, enerji daşıyıcılarına, neftə, qaza sahib olmaq baxımından Qərb üçün cəlbedici bir dövlətdir. Cəlbedici bir ölkədir və Azərbaycanın elə Fransa ilə də çox ciddi ticarət əlaqələri bu gün də mövcuddur münasibətlərimizə baxmayaraq. Bu əlaqələr yenə genişlənə bilər, bir qədər də genişlənə bilər. Azərbaycan qazı artıq bəzi qərb ölkələrinə çatır. Yəni İtaliyaya, Yunanıstana, Bulqaristana artıq Azərbaycan qazı verilir və bu kəmərin bundan sonra daha da başqa ölkələrə də getməsi ehtimalları böyükdür. Müəyyən müzakirələr gedir və strateji olan bir çox kəmərlərin Orta Asiyadan və Qazaxıstandan, Mərkəzi Asiyadan və Qazaxıstandan gələcək bir sıra kəmərlərin də Azərbaycan üzərindən keçməsi ilə əlaqədar müzakirələr gedir və bunlar kifayət qədər realdır.
Yani biz bu meselelerle alakadar gergin maraqlandırmak yolu ile ve Ermenistan'la sülh sazişi bağlamak, müharibeye son koymak, münakişeye son koymak yolu ile bu meselelerden, bu tehlikelerden bir defalık xilas olabilirim. Yani ben düşünmürüm ki Fransa, elə Rus koşunları 90-cı illerde olduğu kimi birbaşa öz silahlı kuvvetleriyle Azerbaycan arazilerine soxulmak ve Azerbaycan arazilerini işgal etmek niyetindedir. Fransa ictimaiyyatı... Ama silah satışı var da, yani silah satışı meselesi var. Silah satışı meselesine geldik de, tabii ki biz bu meseleleri siyasi diplomatik yolla halletmek ve Ermenistan arazisinde bu militarizasyonun Azerbaycan'ın tehlikesine tehdit edecek seviyede yükselmesine imkan vermemeye çalışmalıyız. Bu istikamette adımlarımızı atmalıyız. Ama bu hiç de bizi tanımayan, bizi kabul etmeyen beynelxalq birlik bize lazım değil retorikasıyla el olunmalı değil. Biz çalışmalıyız ki Hindistan'la da münasibetleri yaxşılaştıralım. Biz çalışmalıyız ki Fransa'la da münasibetleri en azı bir kadar yumuşaldaq. Yani Fransa ile münasibetlerinin düşmançilik seviyesine gelmesin. Xüsusilə mesela Avropa ülkesi, ülkesi tekçə Fransa değil ki. Avropada mesela çünkü kifayet kadar Azerbaycan'da iktisadi maraqları olan Büyük Britanya gibi bir devlet var ve Büyük Britanya indi Avropa İttifakı'nın üzvü olmasa da Avropanın en təsirli, en güclü devletlerinden biridir ve belə deyək ki, birleşmiş qərb, ümumiləşdirilmiş qərb anlayışı ortalığa gəlirsə, elə Amerika Birleşmiş Ştatlarından sonra ilk adı çekilen devlet Büyük Britanya'dır. Yani biz bu meselelerin hamısını nəzərə almaq yolu ilə üzerimize gelebilecek tehlikeleri önlemeye çalışmalıyız ve bunun için kifayet kadar ciddi imkanlar var. Gərbin Azerbaycan'a karşı ileri sürdüğü talepler yalnız bu Azerbaycan-Ermenistan münasibetlerine ait olan meseleler değil. Azerbaycan'da insan hakları meseleleri, demokratiya meseleleri, fundamental insan haklarının korunması meseleleri, bu meseleleri Qərb mərkəzləri daim qaldırırlar və daim bu məsələlərdən əlaqədar Azərbaycana kifayət qədər haqlı olan iradlar bildirilir. Ancaq son dövrlərdə bu məsələni təəssüf ki, və mən özüm məsələn beynəlxalq birliyin hər hansı nümayəndələri ilə, istər beynəlxalq toplantılarda, istər diplomatik korpusun nümayəndələri ilə görüşlərində, istər Avropa Parlamentində və digər yerlərdə olan temaslar və görüşlər və çıxışlar bu zaman daim qeyd edirəm ki, Azerbaycan'da insan hakları meselesiyle Azerbaycan arazisinden Ermenistan'a köçmüş Ermeni ahalisinin meselesini eyni kontekste kaldırmak olmaz. İndi mesela Azerbaycan'a karşı sanksiyaların tətbiq edilmesi, Azerbaycan'da olan ayrı-ayrı şahslara karşı sanksiyaların tətbiq edilmesi tələb olunur. Bu bir tərəfdən insan haklarına aid edilirsə, Azerbaycan'da azad məhkəmələrin olmamasına, burada olan korrupsiyaya, burada söz ve ifade azadlığına karşı olan tehditlere karşı fikir seslendirilirse, düz bunun yanında Azerbaycan arazisini terk etmiş Ermeni ahalisinin güya burada etnik temizleme vasıtasıyla Azerbaycan çıkarılması meselesi koyulur ki, bu da faktiki olarak aslında evvela hakikat değil. Çünkü bunlar tamamen başka başka meselelerdi. Ermeni ahalisi Azerbaycan'da mənə elə gəlir ki, təkcə erməni əhalisi Azərbaycanla, yəni bu söhbət sentyabr ayında Qarabağda yaşayan ermənilərin, erməni əhalisinin Ermənistana köçməsindən gedir. Bunlar təkcə Qarabağda yaşayan erməni əhalisinin yox, yəni 100 min deyilən, amma haradasa 50 min civarında olan əhalinin qərarı ilə yox, həm də bütövlükdə Ermənistanın da qərarı ilə yox, bütün dünya ermənilərinin ümumi qərarı ilə həyata keçirilmiş bir hadisədir. Yani bu kararı Azerbaycan verdi. Azerbaycan'dan Ermeni ahalisinin bütünlükte çıkarılmasıyla alakadar Azerbaycan'ın hiçbir kararı olmuyor. Ve antiterör ameliyatından evvel de resmen haberdarlık edilmişti ki orada dəqiq bilinir ki, yani indi elə bir dövrdü ki Sputnik'ten her şeyi izlemek mümkün. Yani biz dəqiq bilirdik ki orada 10 min Ermeni silahlı kuvvəsi var ve Ermenistan'dan gelmiş silahlı kuvvə var. Biz niye demirdik 30 mindir, niye demirdik 3 mindir? Yani təxminən bilirdik ki 8-10 min arasıdır ve bu rəqəm də səsləndirilmişdir. Tələb nədən ibarət idi? Azərbaycan ərazisində olan qeyri-qanuni silahlı birləşmələr Azərbaycan ərazisindən çıxarılsın, Qarabağ ərazisindən çıxarılsın. Yani bu tələb yerinə yetirilmədi. Təxminən 2 il gözlənildi ki bu tələb yerinə yetirilsin. Bu tələb yerinə yetirilmədi. Ve bu tələb yerinə yetirilmədikdə məhz həmin silahlı qüvvələrə qarşı antiterror əməliyyatı həyata keçirildi.
Ve o ameliyat neticesinde de yani cami 23 saat 50 dakika, 23 saat 49 dakika arzında hayata geçirilen bu ameliyat neticesinde de etkiler oldu tabii. Her iki taraftan etkiler oldu ama ameliyatın hem hacmini nazar alsak, hem tarihi ehemmiyetini nazar alsak, bu etkiler o kadar da büyük etkiler değildi. Yani daha büyük etkiler olabilirdi. Eğer bu ameliyat geçirilmeseydi bilmem olmazdı. Hele bu kan dökülmesi neçe il devam edecekti ve yüzlerde yok binlerde insanın hayatına son koyacaktı. Ama bu ameliyat bu şekilde geçirildi. Ve bu ameliyat mülki ahaliye karşı değildi. Bu ameliyat mülki obyektlere karşı değildi. Ve Birleşmiş Milletler Teşkilatı'nın Azerbaycan'a gelen komisyası da bunu tespit etti ki mülki obyektlere zarar değmiyor. Doğrudan da değmiyor. Yani nece ki Ermenistan ordusu bu silahlı birleşmelerinin birbaşa iştirakiyle mesela dedi Birci şehrin adını çekeceğim, Ardam şehrini nece yağmalamışlarsa, nece yerine yeksan edemişlerse, Ardam büyük bir şehirdir yani Ardam'da 50 binden çok ahali yaşıyor. Yerine yeksan Yani oranın taşını da söküp aparmışlar. edebilir. Bu tarihi bir vandalizm hadisesiydi. Ama mesela şimdi mübahise ile Ama üzerine Kankani'ye sanki bu ferzona yaratmışlar Ağdam'ı mahvelemeyle. bu bile adlandırırdılar ama ne başka ülkenin arasında ne bu ferzona? Üzerine bir Bu ferzonası tehlikesizlik. yaratmak için özün öz arazinden bir gelen kedi çekilmezsin. Sen başkasının arazisini yani Karabağ'ın Dağlık Karabağ Muhtar Vilayeti'nin geçmiş Dağlık Karabağ Muhtar Vilayeti'nin arazisi 4,4 bin kvadrat kilometre. Ama Ermenistan silahlı kuvvelerinin birbaşa Rusya silahlı kuvvelerinin kömeğiyle işgal ettiği arazi tahminen 16-17 bin kvadrat kilometreydi. Yani 3 defa bir çok. Belki dört de defa 4 çok. defa çok. 4 defa çok arazi işgal olunur ve bunun da adını koyarlar ki güya bu ferzonası yaradırlar. Sonra onlar biraz bu meselede davranışı değiştirdiler. Bilirsiniz 2017. ile kimi hatta bu Gondarma grubun özünün Gondarma konstitüsyasında o kurdukları Gondarma devletinin adı Nagorno-Karabakh. Bu araziye böyle deyildiler. 17. yılda onların aklına geldi ki bunun adını değiştirsinler, adını Arsak koysunlar ve Arsak adlandırmaya başladılar. Onlar Arsak dedikçe tekçe Ağdereni, tekçe Xankəndini nəzərdə tutmurdular. Onlar artık Arsak arazisi kimi Ağdamı da, Cəbrayılı da, yani hiç vaxt tarihte yaşamadıkları Gəncəni arazi. de hətta. Yani bu bütün araziler ki haranı işgal etmişdiler, haradaki temas hattı vardı ve o hattı istediler, sərhəd hattını çevirsinler. Ve o arazinin bütövlükte Cebrail'i, Füzuli'ni, Ağdam'ı, Arsak adlandırdı. Ve məqsəd de, fikir de bundan ibaret idi ki, bu arazide bir devlet kursunlar ve burada bir İştah devlet iştah yaratsın. getirirdi Şimdi ben ister istemez. Azerbaycan televizyonlarında bakarım, derler ki bu beynəlxalq birliğin bu meselelerle alakadar mövqeyinin bir əhəmiyyəti yoktur. Biz özümüz düzgün bildiğimizi edeceğiz. Biz harda lazım bilsek orada dayanacağız. Yani bu düzgün davranış değil. Beynəlxalq birliğin meselelere münasibetinin çok büyük ehemmiyeti var. Halledici ehemmiyeti var. Şimdi değilim mesela niye Azerbaycan arazileri işgal altında olan da beynəlxalq birlik susurdu? Olabilsin ki beynəlxalq birliğin bu meselelere yanaşması bizim arzuladığımız seviyede değildi. Belki de situasiye adekvat değildi. Ama beynəlxalq birliği mesela bu arada susmurdu. Biz bugüne kadar en çok her defa bütün diplomatik danışıklarda, 4 günlük muharebe dövründe, ondan sonraki dövrlerde en çok istinad ettiğimiz sened, en çok haklı olduğumuzu izah elediğimiz sübut Birleşmiş Milletler Teşkilatı'nın Terbiyesli Şurası'nın 4 katnamesi değildi. Birleşmiş Milletler Teşkilatı'nın 4 katnamesi, Beynəlxalq Birliği bu meselede mövqeyi, bu arazinin hatta Ermənistan tarafından tanınmasına imkan vermedi. Yani diyelim ki Abkhazya'nın Rusya devlet imtihanı verir. Bu Sxinvali regionu var. Balaca bir arazinin bir 20-30 bin de ahali yaşıyor. Yani Azerbaycan'ın bir Erkivan kendinin ne bileyim bir Balakende bir Qabaqçor kendi var. O kendinin ahalisi kadar ahalisi olan bir Başdağanın ahalisinin yarısı kadar ahalisi olan bir araziye devlet deyir Rusya. Yani Sxinvalini Cənubi Osetiya adlı bir devlet kimi tanıyırlar, bir bayrak verirler onlara. Rusya'dan başka da oranı tanıyan bir neçe başka da böyle Rusya'nın sateliti olan devletler var. Rusya'ya siyasetini, öz siyasetini uzlaştıran devletler mevcut. Ama Qarabağ arazisinde bunlar 30 yıl arzında burada devlet kurmuşuk deseler de bazı hallarda mesela için bu Gondarma grubun rehberleri
Fransa'ya, başka Avropa ülkelerine dəvət olunsalar da onlara çıxış etmək imkanları, onların rəsmi dövlət nümayəndələri ilə görüşlərinə şərait yaradılsa da, təbii ki bunlar olmamalıydı və bunlar situasiyaya adekvat olan davranış deyildi. Amma hər halda bu ərazini dövlət kimi tanımadılar və biz məhz həmin sənədlərə istinad edərək ərazilərimizi işğaldan azad edirik. Yəni Rusiya kimi bir beynəlxalq hüquqla hesablaşmayan bir dövlət də o ərazini öz silahlı qüvvələrini saxlasa da, o ərazini işğal etsə də, nə Yeltsin dövründə, nə Putin dövründə o ərazini ayrıca bir dövlət kimi tanımağa cəsarət etmədi. Çünki dünya birliyi o ərazini Azərbaycan ərazisi kimi tanıyırdı. Və 44 günlük müharibədə Azərbaycan ordusunun öz gücü hesabına bu əraziləri işğaldan azad etməsi də məhz beynəlxalq hüququn bizim tərəfimizdə olması hesabına mümkün oldu. Oxşar hadisələr Kosova'da baş verildi. Serbiya deməli ordusu müəyyən əraziləri işğal etmişdi. Belqradı birbaşa bombaladılar. Yəni Birləşmiş Millətlər təşkilatının hətta sanksiyası olmadan NATO-nun qərarı ilə birbaşa Belqradı bombaladılar və imkan vermədilər. Xüsusilə bu Srebrenica'da baş verən hadisələr vardı filan. Çünki beynəlxalq hüquq Serbiyanın tərəfində deyildi. Burada isə beynəlxalq hüquq Azərbaycanın tərəfində idi. Amma Azərbaycana qarşı bəyanatlar verilsə də, məsələn, hətta Fransanın parlamenti bu barədə qərar versə də, Fransanın hökuməti, yəni parlamentin qərarı əslində bir normativ hüquqi akt kimi qəbul olunmur və onun icrası məcburi deyil. Sən daha çox tövsiyə xarakteri daşıyır, yəni Fransa qanunverici orqanının mövqeyini əks etdirir. Fransa rəsmi hökuməti, rəsmi dövləti hətta baxmayaraq ki, məsələn, Azərbaycana qarşı bu qədər sərt əks mövqədən çıxış edir. Onlar da bu məsələdə Azərbaycan ordusunun apardığı azadlıq mübarizəsinə, ərazilərimizin işğaldan azad edilməsi istiqamətində apardığı döyüş əməliyyatlarına yəni sərt mövqə bildirmədilər. Birmənalı mövqə bildirərək bizi dayanmağa məcbur etmək üçün hər hansı bir rıçaqların həyata keçirilməsinin lazım olduğunu bəyan etmədilər. Niyə etmədilər? Çünki bu ərazilər bizim ərazilərdir. Çünki beynəlxalq birlik, bütün dünya bu əraziləri Azərbaycan ərazisi kimi tanıyır. Bir də qeyd edirəm ki, dünya birliyinin Qarabağı sona qədər 30 il ərzində Azərbaycan ərazisi kimi tanıması, hətta Ermənistanın bu ərazidə olan bu qondarma qurumun, baxmayaraq ki, məsələn, bu qurumun yaranmasında Kaçaryanın bir siyasi hərbi rəhbər kimi rolu olmuşdu, Sarkisyanın siyasi hərbi rəhbər kimi rolu olmuşdu, amma onların Ermənistanın rəhbəri olduğu dövrlərdə belə bu ərazinin dövlət kimi tanınması mümkünsüz oldu və bunu mümkünsüz edən bəs beynəlxalq birliyin bu əraziləri Azərbaycan ərazisi kimi tanımaqda davam etməsi idi. Və bütün bu məsələlərdə biz öz mövqələrimizi müəyyənləşdirərkən bu məsələlərə istinad etməliyik, məsələləri nəzərə almalıyıq. Beynəlxalq hüququn tanıdığı ərazilərdə, yəni Azərbaycana məxsus olan 86,6 min kvadrat kilometr ərazimizdə öz ərazi bütövlüyümüzü təmin etməliyik və bu ərazilərimizi hamıdan qorumalıyıq. Bu ərazilərə olan hər hansı bir təcavüz imkanlarının belə qarşısını almaq üçün addımlar atmalıyıq. Amma başqa dövlətlərinin ərazilərini işğal etmək barədə düşünməməliyik. Hətta bunu deyək ki, kompüter klaviaturası qarşısında da, nə bilim, hansısa bir televiziya çıxışımızda, mikrofon qarşısında da bunu etməməliyik. Çünki dünya düzəninin dəyişdirilməsi istiqamətində, beynəlxalq hüququn dəyişdirilməsi istiqamətində atılan addımlar təkcə o Azərbaycanın, deyək ki, hansısa bir yüksəkliyi, hansısa bir ərazi məsələləri ilə yox, bütövlükdə Azərbaycan dövlətinin özü üçün misilsiz problemlər yarada bilər. Necə ki, zamanında Rusiyanın köməyinə, Rusiyanın dəstəyinə və təhlükinə əsaslanaraq, eyni zamanda Qərbin də bir çox hallarda məsələlərə göz yummasına əsaslanaraq Azərbaycan ərazilərini işğal etmiş Ermənistan bu 30 il ərzində inkişafdan qaldı. Bu 30 il ərzində əhalisinin demək olar ki, xeyli bir hissəsini itirdikləri qazandığından çox oldu. Ermənistanı rəzil bir vəziyyətə salan amillərdən biri məhz başqa ölkənin beynəlxalq hüquq tərəfindən başqa ölkənin ərazisi kimi tanınan bir ərazini təcavüz etməsi oldu. Biz məsələləri nəzərə almalıyıq.
ve Azerbaycan'ın karşısında indi duran en mühim vazifelerden biri məhz tezlikle sülh sazişinin bağlanması olmalıdır. Hal-hazırda Azerbaycan ve Ermənistan arasında iki tərəfli danışıqların getməsi üçün kifayət qədər mümkün şərait yaradılır ve istər Şarl Mişel'in simasında Avropa İttifaqı, istər Amerika Birleşmiş Ştatları iki tərəfli danışıqların getməsinə karşı çıkmır ve bunu mümkün hesab edirlər. Yalnız Rusya hesab edir ki, bu saziş mütləq Rusya arasında imzalanmalıdır. Mütləq 10 noyabr sazişi əsasında bu məsələlər... Bunun fərqi var mı? Bunun ümumiyyətlə fərqi var mı? Yəni, hər hansı bir sənəd artıq ortada var. Bunun harada imzalanması, nəyə dəyişəcək? Sənəddə xüsusi maddələr mi qoyulacaq? Heç nəyi dəyişməyəcək sənəddə. Məsələn, Lavrov, tutaq ki, 2023-cü ilin yekunları ilə əlaqədar Rusiyanın xarici siyasətini təhlil edərkən, məhz bu məsələyə toxunur. Və bu müqavilənin Rusiya arasında imzalanmasının zəruriliyindən danışır. Və niyə məhz bir tərəfdən üçüncü tərəflər əgər burada iştirak edəcəklərsə, öz maraqlarını yürütməyə çalışacaqlar ifadəsini işlədir. Digər tərəfdən isə üçüncü tərəf kimi Rusiyanın burada iştirakını zəruri bir şərt kimi irəli sürür. Yəni təbii ki, əgər Rusiya hər hansı bir şərt qoyursa, Rusiya arasında imzalanmasını bir şərt kimi qoyursa, orada hansı müddiaların Rusiyanın maraqlarının nəzərə alınması şərtiylə həll olunmasını tələb edirsə, ən başlıca tələblərdən biri də elə Zəngəzur dəhlizi üzərində Rusiya silahlı qüvvələrinin nəzarəti məsələsidir. Yəni Zəngəzur dəhlizi məsələsində Ermənistanın mövqeyi Rusiyanın mövqeyindən Azərbaycanın mövqeyinə daha yaxındır. Məsələn, Rusiyanın orada olması Azərbaycanın maraqlarına daha ziyanlıdır, nəinki Ermənistanın olmasıdır.